Erer Construction MMC şirkəti müqavilədə mənə aldatmışdı. Belə aldatmışdı ki, müqavilə bağladı, girib faktiki evimizi ölçmüşdülər. 62 kvadrat gəlmişdi evin ümumi yaşayış sahəsi. Təkcə yaşayış sahəsi 62 kvadrat metr ölçmüşdülər. Sonra onun üstünə 20-25% gəliblər. 74 kvadrat mənə yaşayış sahəsi borçluydu. Müqavilədə qeyd eləyib. Amma müqavilədə əlavə olaraq orada bir kəlmə də söz işlədib ki, kupçadan çıxarışa əsasən. Bu sözə görə hamı dedi ki, bu müqavilə əmlak müqaviləsidir. 36 kvadrat kupçada çıxarışa əsasən bu əmlak müqaviləsidir. Mən Nadir Abdullayevin yanına getdim, xahiş elədim ki, mənim müqaviləmi pozda, mən səhv eləmişəm də, bu aradan bir gün keçib, poz bunu. Dedi, yox, poza bilmərəm, get ver məhkəməyə, məhkəmə qaydasında pozdur. Getdim icra hakimiyyətinə, məlumat verdim, dedim, mən səhv eləmişəm, ora səhv imza atmışam o müqaviləyə. Xahiş edirəm, bu müqaviləni pozun, pozdurun. Dedi, yox, ancaq məhkəməyə verməsən. Şahmar İbadovla Rafail Abdullayev o vaxt oradaydılar icrada. Dedilər, yox, ancaq məhkəmə qaydasında, get ver məhkəməyə. Mən də məcbur oldum, 3-6 ay 2019-cu ildə məhkəməyə müraciət elədim. Məhkəmə də Nərmanov məhkəməsi işə baxmasa da, Bakı Apellyasiya Məhkəməsi bu işi mənim xeyrimə həll elədi. Yəni, müqavilənin etibarsızlığını qoydu. Müqavilənin etibarsızlığını mən 2019-cu il may ayından müqavilənin etibarsızdır. Amma bu deyir ki, həmin müqavilədən mən sənə evi verirəm. Üstəlik müqaviləni demək, vaxtından keçib, 18 ay müddətində evi tikib verməliydi, hələ də may evi təhvil verməyib. O vaxtdan 2020-ci ilin oktyabrın 1-dən mən kiraya pulu almıram. Öz hesabıma kirayədə yaşayıram. Nə müqaviləni dəyişir, nə evi verir. Evi verir, nə cür ev verir? 2 dənə 18 kvadrat yaşayış sahəsi olan ev verir. 18 kvadrat yaşayış sahəsində mən buradan çıxartdığım veçləri gətirib yerləşdirə bilmirəm axı. Mən orada kuxnası yox ev verir mənə. 18 kvadrat yataq otağı olan kuxnasız ev verir. Koridorda bir dənə su çəkib deyir bu da kuxnadır. Belə şey olar, demaxodu yox, bir şeyi yox. 2 dənə o mənzili verir. Ümumi sahəsi 37. Ümumi sahəsi 37. Cəmi ümumi sahəsi 74. Amma mənim təkcə yaşayış sahəm 74 idi. Adamı bu qədər allatmazlar axı. Nujelni yaşayış sahəsindən ümumi sahəni ayırmaq mümkün deyil. Məhkəmələrdə də gedir deyir ki, mən ona 37 kvadrat yaşayış sahəsi verəcəm 2 dənə. 2 dənə 37. Gəlir burada 2 dənə 37 kvadrat ümumi sahə verir, göstərir. Mən necə yaşayım? Yaxşı, bu yalan danışır axı. Bu məhkəməni alladır. Digər satışa çıxarılan mənzillərdə necədir? Onların sahəsi necədir? Digər satışa çıxarılan mənzillər superdir. 4 otaqlı, 5 otaqlı, 3 otaqlı mənzillərdir. Ancaq biz burada sakinlərin mənzilləri bərbat vəziyyətdə verilir. Nə qədər sakin var idi burada mənzillərdə? Valla yadımdan çıxıb bir 30 nəfər zad olardı da belə təxminən. 20-30 da belə. Digər şəxslərə necə? Sizin kimi? Yəni onlar... Orada ən böyük otaq məndə idi. Ən pis variantını mənə verib. 74 kvadrat mənim yaşayış sahəm var idi. O mənə 2-dən 18 kvadrat yaşayış sahəsi verir. Özdə kuxnası olmayan mənzil. Ən pis variantda. 250 manat yataqxanalarda kiraya verilir elə mənzillər. Mən yataqxanaya mı köçmüşəm? Mən idarə işçisi olmuşam. Bu şirkətin sahibi kimdir? Əsl sahibini dəqiq bilmirəm əsl. Deyirlər, lap yuxarıda oturan məmurdur. Bəs şikayətlərinizə baxılmıyor? Şikayətlər, Mehriban xanıma şikayət eləmişəm. Ondan sonra prezidentə 2-3 dəfə şikayət eləmişəm. Məktublar da buradadır. 2 dənə nömrələ oran məktub daxil. Hamısı gedir məhkəmələrə. Məhkəmələr də deyir ki, pulla gəl təzdəndən işə baxaq. Belə baxmırıq. Belə baxmırıq. Başa düşmürəm, bu nətər olan şey. Mənim bir dənə sənədim səhvdir. Bütün sənədlərim yoxlanılıb. Harada qeydiyyatda olmuşam, sonra harada qeydiyyata düşmüşəm, ondan sonra burada neçə il yaşamışam. 21 il mənim idarədə işləmişəm, iş stajım var Azərmetal idarəsində. Bizə bu yataqxana Azərmetal idarəsindən verilmişdi o vaxtı. Biz oradan ev gözləyirdik, mənzil gözləyirdik. Gəldilər bunlar ki, bizə qanunvericiliyin tələblərinə uyğun bizi yerləşdirməlidirlər. Ancaq yaşayış sahəsini ölçürdülər. Qeyri yaşayış sahəsini memar özü verəcəkdi dediklərinə görə. Dedilər, ancaq yaşayış sahəsini ölçürük. İndi gəlmişik, o qeyri yaşayış sahəsini də bizim yaşayış sahəmizin içində tikib verib. Nəticədə evlər kiçilib, balacalaşıb, içərdən çıxardığımız kravatı içəri gətirib yerləşdirə bilmirik. İçərdən çıxardığımız xaladelniki gəlib yerinə yerləşdirə bilmirik. Mən köçə bilmirəm, qalıb veçlərim orada 3 otaqlı mənzilin içində.
Mən də gedib ucqar bir yerdə 3 otaqlı tutub yaşamışam da 500 manata. Onun da 2020-ci ilə kimi pulunu verdi. 2020-ci ildən də pulumu kəsib vermir.